Salam dostlar, hər vaxt xeyirli olsun. Bugün sizinlə yenidən görüşürük. 28 iyul 2023-cü ildə. Bugün sizə daha bir sort haqqında danışmaq istəyirəm. Bu, keçən ilin calağıdır. Bu il ilk barını verib. Demək, 3 dənə, 4 dənə balaca salxım verib. Livia sortu haqqında. Livia, bu gördüyünüz Livia sortudur. Çox tez yetişən bir sortdur. Yəni artıq bu günə tam hazırdır. Həm şəkər, həm muskat yetərincədir. Çox gözəl dadlı bir sortdur. Livia sortunun, yəni o Livia dövləti ilə heç bir əlaqəsi yoxdur. Bu Ukrayna sortudur. Ukrayna seleksiyacısı Zagorulko tərəfindən Arkadiya və Flagman sortlarından seleksiya olunub. Çox gözəl, dadlı bir sortdur. Doğrudan da dostoyni bir sortdur. O qədər bu sort özünü doğruldub ki, yəni bu Zagorulko bunu seleksiya eləyəndən sonra bu hibrid forma kimi yayılmışdı Ukraynaya. Özünü o qədər doğruldu ki, artıq dövlət reyestrinə sort kimi təqdim olunub və artıq doğrudan da bir sort kimi tanınır. Bu məndə kölgədədir, bunun yeri kölgədədir. Gördüyünüz kimi belə rozovi rəng alır. Yaxşı günəş düşən yerlərdə bu daha çox qızarır. Gülələri kifayət qədər iridir. Yəni, ortadan da, orta irilikdən də biraz artıqdır. Salxımları bunun kilo yarıma qədər salxım verə bilir. Yəni, kilo yarımlıq salxımları olur. Baxın, indi giləsinin iriliyini göstərim sizə kibrit qutusu ilə müqayisədə. Bu təxmini bu boyda olur iri gilələri. İndi bəlkə ildən ilə biraz da fərq verəcək. Dediyim kimi, bu keçən ilin calağıdır. Bu il ilk barını verib və mən də istədim bu sort haqqında danışım, sizinlə tanış eləyim və bu sort haqqında öz bildiklərimi, müşahidələrimi sizinlə bölüşəm. Sortun xarakteristikasında deyilir ki, Aidiuma çox dayanıqlı bir sortdur. Yəni, xəstəliklərə qarşı Bakıda əsasən üzümü bildiyiniz kimi Aidium xəstəliyi məhv eləyir. Aidiuma qarşı çox dayanıqlı bir sortdur. Amma yenə də bir, iki dəfə, bir dəfə, üç dəfə heç olmasa profilaktik çiləmələr aparılsa yaxşı olar. Təmiz, sağlam məhsulunuzu təmiz götürə bilərsiniz. Livia sortu haqqında başqa nə deyə bilərəm? İki cinsli demək, çiçək tipinə malikdir. Tozlanma ilə bağlı problemi demək olar ki, olmur. İndi növbəti illərdə bu sort haqqında daha artıq öz təcrübələrim daha artıq olacaq və onları da gələn illərdə sizinlə bölüşəcəyəm. Tingdən, hələlik ting üstündə nə qədər qalır, nə qədər qalacaq, nə qədər dözəcək, nə qədər şəkər yüksələcək, onu hələ bilmirəm. İndi yenə deyirəm, bugünə çox gözəl şirinliyi də var, çox gözəl muskatı da var. Amma hələ ting üstədir, saxlayıram və nəticələri də mən soruşarsınız şəhərlərdə cavab verəcəm sizə. Beləliklə, Livia sortu haqqında bugün danışdıq. Kanala abunə olmağı və videolarımızı bəyənməyi unutmayın dostlar.